Ermənistan beynəlxalq hüququ və bütün müharibə qanunlarını pozaraq mülki şəxslərə qarşı hücumlar edir. Tərtərdə dinç sakinlər və mülki obyektlər hədəfə alınıb. Tərtər şəhərində rayon məhkəməsinin inzibati binasının yanına düşmüş mərmi qəlpələrindən 1975-ci il təvəllüdlü Mehman Əliyev həlak olub. Həmin vaxt ərazidən keçən təcili tibbi yardım maşınının sürücüsü və maşında olan hərbi polisin əməkdaşı, həmçinin ərazidə olan digər Tərtər sakini yaralanıb. Ağdamda da dinç sakinlər atəşə tutulub, əhalinin sıx yaşadığı ərazilərin növbəti dəfə qrat qurulsundan atəşə tutulması nəticəsində Ağdam rayonu Evoğlu kənd sakini həlak olub. Xatırladaq ki, Naftalan rayonunun Qaşaltı kəndində yaşayış evinə mərminin düşməsi nəticəsində bir ailənin 5 üzvü həlak olub. Onlardan ikisi az yaşlıdır. Ümumilikdə indiyədək Ermənistanın təxribatı nəticəsində 7 mülki şəxs həyatını itirib 27 nəfər mülki şəxs yaralanıb. Millət vəkili Aydın Mirzəzadə Ermənistanın azərbaycanlı mülki əhalini hədəf almasını CBC-nin Tərtərdə olan çəkiliş qrupuna şərh edib. Biz hal-hazırda Tərtərin yanındayıq, cəbhə xətti yaxınlıqdadır, amma gəldiyimiz bütün yol boyu, o cümlədən burada da insanlarda bir sakitlik, təmkinlik, bir inam görürük. İnsanlar ordumuza inanırlar, əskərimizin qələbəsinə inanırlar və Azərbaycan xalqını qorxutmaq qeyri-mümkün olur məsələn. Digər tərəfdən çox təəssüf ki, biz Ermənistan kimi heç bir nə beynəlxalq hüququ, nə insanlıq normalarını tanımayan bir düşmənlə üzbəüzük. Hətta müharibənin də özünü yazılmış və yazılmamış qanunlar var. Dinc əhaliyə qarşı hərbi əməliyyat aparmaq olmaz. Amma baxın, Ermənistan dünən Naftalanda bir ailənin deməli həyatına son qoyan atəş açdı. Bugün Tərtərin mərkəzi atəşə tutuldu, bir neçə nəfər yaralandı. Yəni onların fəaliyyətində əsasən yaşayış yerlərini, sosial obyektləri atəşə götürmək var. Və dünən 5 nəfərin həlak olmasının əlbəttə ki siyasi hüquqi məsuliyyəti Ermənistan hakimiyyətinin üzərindədir. Və hesab edirəm ki, dünya bunu görməlidir, dünya buna qiymət verməyi bacarmalıdır. Və Azərbaycan hakimiyyəti, cənab prezidentimiz və rəsmilərimiz dəfələrlə bildiriblər ki, bizim mülki obyektlərlə işimiz yoxdur, biz mülki əhaliyə qarşı vuruşmuruq. Bizim hədəfimiz erməni hərbi obyektlərdir, bizim hədəfimiz Azərbaycan torpaqlarını işğal etmiş Ermənistan qoşunlarıdır və onların da cavabı, layiqli cavabı dünəndən başlayaraq layiqincə verilir. Bu, həmin Ermənistandakı Xocalı hadisəsini törətdi. 91-ci ilin noyabrında vertolyot qəzəsini törətdi. 1 milyon çox əhalimizi dədəbat torpaqlarından qovdu və onun fəaliyyəti ümumiyyətlə dinc əhaliyə qarşı olan fəaliyyətdir. Yəni, Azərbaycan bunun cavabını verməli idi. Və bugün dünən başlanan hərbi əməliyyat məcburiyyətdən başlanan məcburiyyət. Bu, Ermənistanın növbəti hərbi təxribatına verilən cavab idi. Və qısa bir zamanda 7 kəndimizin azad edilməsi, Murov zirvəsinin azad edilməsi, bugün Ermənistana Kəlbəcərə gedən yolu bağlamaq məcburiyyətində qalıbdır. Bunu hesab edirəm ki, Ermənistan öz cavabını alır. Özgə torpağını tutan, özgə ərazisinə iddia edilən öz cavabını gec-tez almalıdır və artıq Ermənistan cəmiyyətində böyük narazılıq başlayır. Ermənistan artıq 59 nəfər hərbi qulluqçusunu itirdiyini etiraf edir. Sabah Ermənistan hakimiyyəti həmin o həlak olanların ailələrinə cavab verə biləcəkmi? Bir sözdən, Ermənistan Azərbaycanın münasibətini kökündən dəyişməlidir. Azərbaycan ona şans verdi, Azərbaycan danışıqlar yolunu seçdi. Azərbaycan Ermənistana məsələni dinc yolla həll etmək imkanı verdi. Ancaq görünür, Azərbaycanın başqa artıq problemi həlli üçün başqa variantı qalmadı.